Qurban bayramı ilə əlaqədar deputatlara aylıq maaşdan əlavə 549 manat pul ödənilməsi ilə bağlı deputat Fazil Mustafa mətbuata verdiyi müsahibədə bunları deyib. Valla, bununla bağlı maraqlanmamışam. Heç bilgim də yoxdur. Yəni, nə verilib, nə verilməyib bilmirəm. Ancaq bu məsələ sosial şəbəkələrdə müzakirə olunur. Bunun nəyi müzakirə olunur, başa düşə bilmirəm. Qanuna uyğundur ki, verilir. Qanuna uyğun deyilsə, verilməməlidir. Qanundan kənar nəsə varsa deyin, mən də cavablandırım. Bayram pulu bütün müəssisələrdə, yerlərdə işləyən işçilərə qanunvericiliyə uyğun olaraq nəzərdə tutulur. Əgər qanuna zidd deyilsə, mən bunun müzakirə olunmasında bir məna görmürəm. Qanun imkan verirsə, vəssalam. Deputatlara yaxud başqa şəxslərə ödənilən vəsaiti o halda müzakirə etmək olar ki, qanunsuz hansısa imtiyaz verilsin.